Salam əziz izləyicilərim, Ləziz Süfrə kanalına yenidən xoş gəlmişsiniz. Bugün mən istəyirəm ki, sizin üçün gözəl bir duxovka piraşkisi bişirim. Bunun üçün mən əvvəlcədən xəmirimi də yoğurmuşam, ətli içliyimi də hazırlamışam. Amma bu xəmirlə içlik sizə məlumdur. Çünki mən əvvəlki videolarda bunları qoymuşam, hazırlamışam. Onun üçün mənə həmin bu videonun axırında hazırladığım xəmiri, yəni batmış xəmirin videosunu qoyacağım və hazırladığım ətli içliyi də qoyacağım. Buna baxa bilərsiniz. Bu xəmir mənim hazırladığım suda gəlmiş xəmirdir, yəni batmış xəmirdir. Sizə tanışdı. İndi mən istəyirəm işə başlayayım. Göründüyü kimi xəmir çox gözəl mayalanıb. Mən indi onu bərabər hissələrə böləcəm. Əvvəlcə iki yerə bölürəm. Yəni necə gözəl xəmir olmağını da siz özünüz də görə bilərsiniz. Çox yaxşı xəmirdir. İndi isə bərabər hissələrə bölüm. Piraşkinin böyüklüyü isə sizin öz zövqünüzə bağlıdır. İstərsiniz böyük edin, istərsiniz kiçik. Xəmirləri mən kündələdim. İndi istəyirəm ki, başlayayım içliyini qoymağa. Və əlimlə gözəl xəmir olduğuna görə elə əllə də çox gözəl rahatdır işləmək. Bax, belə bir formada, dairə formasında açıram. İçliyidən qoyuram. Ağzını da bax belə bir formada bağlayıram. Belə. Və belə listə qoyacağam. Belə bir formada. Bütün xəmirlərin içərisinə içliyini qoydum. Hazırdır. İndi isə istəyirəm ki, bir çay desmalı ilə üzərini örtüm. Bir 10 dəqiqə dincəlsin. Artıq xəmirlərimiz 10 dəqiqə dincəldi. İndi üzərinə yumurta sarısı çəkirəm. Və üzərinə çörəyotu və küncüt səpirəm. Piraşkiləri mən peşdən çıxartdım. İsti-isti üzərinə örtürəm. Belə bir çay desmalı ilə 10 dəqiqə qalandan sonra isə desmalı götürəcəm. Artıq 10 dəqiqə keçdi. Üzərinə götürürəm. Və piraşkilərə baxıram. Bax, görün necə yumuşaq xəmirimiz. Bax, görürsün necə yumuşaq çıxıb. Çox gözəldir. Deməli, mən bu piraşkilərini hansı dərəcədə pişirdim? Peçi yandırıram həm altını, həm üstünü. 180 dərəcədə. Yumurta, deməli, xəmirlərimiz özünü tutan kimi yumurtaladım, görsətdim onları sizə. Və qoyuruq peçə. Peçə qoyandan sonra, əgər çox qızmış dərəcədə olarsa, 170 dərəcə indirin. Yox, əgər hələ yaxşı vəziyyətdə deyirsə, 180 dərəcədə 20 dəqiqə pişirdim. Amma ikinci listimi isə mən 150 dərəcədə pişirmişəm. Çünki peç istəyidi. İndi istəyirəm bu piraşkilərdən birini kəsin, bax, görün içərilər necə gözəl pişib.
Çox gözəl. Xəmiri bax, əlimlə basdığım halda bax, yenidən qalxır. Görürsüz? Çünki çox gözəl xəmirdir. Ümidvaram ki, sizin də xoşunuza gəlicək. Belə bir gözəl piraşki pişirmək. Özü də xəmiri qeyri-adidir. Xəmiri yenə deyirəm, qeyd eləyirəm sizə. Mən videonun üzərində qoyacağım. Videonun sonluğunda qoyacağım. Resepti də yazacağım. Və piraşkilərimizi mən qeyd elədim ki, 23 ədəd çıxdı. Amma gördüm kündələrimiz maşallah böyükdür. Hətta onu piraşkiləri 30-35 edə bilərsiniz. Bugünlük bu qədər əzizlərim. Sağ olun, sağlıqla qalın. Əgər bəyəndinizsə, like verin. Abunə olmanızı hər zaman gözləyirəm. Yeni videolarımı, qeyri-adi videolarımı gözləyin. Sağ olun.